Salam, dəyərli izləyicilər, indi sizə Respublika fənn müsabiqəsinin 7-ci sinif final turunun riyaziyyat sualları izahatını verəcəm. Başlayıq ilk sualdan. Bizə verib 2 üstü n çıx 2 bərabərdir x böl 2-yə. Bizdən soruşur 5 üstü n, üstə gəl 10 üstü n. Bölünsün, 5 üstü n üstə gəl 2, çıx 4 vurulsun, 5 üstü n plus 1. Bu ifadənin nəticəsini soruşur. Bu bərabərdir. Sürətdən 5 üstü n çıxarsan mütərizə xaricinə, 1 üstə gəl 2 üstü n qalır mütərizənin içərisində. Məxrəzdə 5 üstü n çıxarsan mütərizə xaricinə, 5-in kvadratı çıxılsın, 4 vur 5 qalır mütərizənin içərisində. 5 üstü n-lər burada ixtisar gedəcək. Və nəticədə sürətdə alınacaq 1 üstə gəl 2 üstü n bölünsün 5. İndi mənə lazımdır 2 üstü n tapmaq. Bizə verilən bu şərtin, hər tərəfini 2-nin kvadratına vursam alınacaq 2 üstü n çıx 2 vur 2-nin kvadratı. Bərabərdir x böl 2 vurulsun 2-nin kvadratı. Sol tərəfdə alınır 2 üstü n, sağ tərəfdə isə alınır 2x. Deməli, 2 üstü n 2x bərabərdir. Gətirib bunun qiymətini yerinə yazsaq, alınacaq nəticə. 1 üstü gəl 2x bölünsün 5. Yəni, doğru cavabımız bu şəkildədir. 1 üstü gəl 2x bölünsün 5. İkinci sualımız. X və y natural ədədlərdir. X kvadrat üstə gəl x bərabərdir y kvadrat üstə gəl y üstə gəl 24. Bərabərini ödəyən x ədədlərinin cəmini soruşur. Burada nə edəcəm? Əvvəlcə bunları tam kvadrata ayıracam. Ona görə yazıram birinci, sol tərəfi yazıram x kvadrat. Üstə gəl x, üstə gəl 4-də 1. Bərabərdir y kvadrat, üstə gəl y, plus 4-də 1, üstə gəl 24. Həm sol tərəfə, həm sağ tərəfə 4-də 1 əlavə elədim, nəticə dəyişməz. Sol tərəfdə alınır x, üstə gəl 2-də 1-in kvadratı. Sağ tərəfdə də alınacaq y üstə gəl 2-də 1-in kvadratı, üstə gəl 24. Buradan alınır x üstə gəl 2-də 1-in kvadratı, çıxılsın y üstə gəl 2-də 1-in kvadratı, bərabərdə 24. Burada müxtəsərdir, a kvadrat çıx, b kvadrat. Fərqi x çıx, y deməkdir. Cəmlərdə x plus y plus 1, bərabərdə 24. Hasil 24-dürsə, nə ola bilər? X çıx, y, 1 ola bilər. X plus y, üstə gəl, 1, 24 ola bilər. X çıx, y, 2 ola bilər. X plus y, plus 1, 12 ola bilər. X çıx, y, 3. X plus y, plus 1 ola bilər, 8. Bunların hamısını yazmaq ehtiyacı yoxdur. İndi bu üçünü yazsaq görünəcək. Hamısını yazmaq ehtiyacı yoxdur. İlk tərkəb sisteminə baxıram. Tərkəb toplasam, y-lər sıfıra gələcək. Alınacaq 2x plus 1 bərabərdir 25-ə. 2x 24, x 12. X 12 isə, x lazımdır, x 12 isə, y-də alınacaq buradan 11, ikisi də naturaldır. Burada baxaq, toplasaq 2x plus 1 bərabərdir 14, 2x 13, x bərabərdə 6 tam 10-da 5. Yəni, 6 tam 10-da 5 natural deyil. Deməli, bu ola bilməz. Deməli, hər ikisi cüt olanda, vurğuların hər ikisi cüt olanda nəticə natural alınmayacaq burada. Burada yenə biri təkdi, biri cütdür. Burada problem yoxdur. Toplasa alınacaq 2x plus 1 bərabərdir 11-ə. 2x bərabərdir 10-a. X alınır 5. X 5. X ədədlərin cəmini soruşur. 5 ilə də 12-nin cəmi nəticə 17. Yəni, bundan sonra o bilgisayarı yoxlasanız cavab yenə alınmayacaq. Yəni, natural alınmayacaq. Keçən növbəti, 3-cü suala. Və sualımız belədir. 490 vurulsun A. Bərabərdir. B üstü 4 böl 35. 490-ı necə yazırıq? Yazıram 7-nin kvadratı vur 10, o da 2 vur 5 deməkdir. Hər tərəfi 35-ə vursam, 35 sola gələcək.
35-də yazıram 5 vur 7 şəklində. Vur A. Bəbəldir B üstü 4. 7-nin kvadratı 7 olacaq. 7-nin kubu. Vur 2 üstü 1. Vur 5-in kvadratı. Vur A. Bəbəldir B üstü 4. Sağ tərəf B-nin 4-cü qüvvətidir. Ona görə də mənə nə lazım olacaq? Mənə lazımdır minimum soruşduqca minimum verməliyəm. 7 üstü 1 lazımdır. 2-nin kubu lazımdır. Bir də 5-in kvadratı lazımdır mənə. Deməli, A bərabərdir. 2-nin kubu, 5-in kvadratı və 7. A bərabərdir. 8 vur 25 vur 7. O da olacaq 1400. A-nı tapdım 1400. İndi A-nı yenə qiymətini yerinə yazsaq, olacaq 7 üstü 4, 2 üstü 4, 5 üstü 4. Bərabər olacaq 5 üstü 4. B də olacaq 7 vur 2 vur 5. Natural dediyi üçün müsbətlərini yazıram. B də olacaq 70. Bizdən A plus B cəmini soruşur. 1400-dən 70-i toplasaq olacaq 1470. Yəni doğru cavabımız 1470-ə bərabərdir. Növbəti sualımız trapesiya aid. Daha doğrusu bir neçə bərabərin trapesiya verilib orada şəkildə. Deyir ki, bərabəryanlı eyni trapesiyaların yan-yana birləşdirilməsi ilə aşağıdakı düzbucaqlı əldə edilmişdir. Şəkildəki rəngli hissənin sahəsi neçədir? Burada nə edəcəm? Burada trapesiyanın böyük tərəfinə x deyəcəm. Böyük tərəfi olsun x. Kiçiyinə y deyəcəm. Baxırıq. Uzunluğu 34-dür. 1, 2, 3 dənə x-dir, 2 dənə y-dir. 3x, 2y. Olacaq 34. Bunu yazdıq. N-nə baxıram. N-nə. Böyük tərəf x. Burada böyükdür x. Burası kiçikdir y. 2x, 2x. Üstəl y. Bərabərdir, bərabərdir 21-ə. Tərəf-tərəfə çıxsam alınır x-dən y-in cəmi 13. X-dən y-in cəmi 13-dür. Sonuncu tənliyi yazıram bu şəkildə. Yəni bunu bu tənliyi yazıram bu şəkildə. X üstə gəl x plus y bərabərdir 21. Bura 13 olduğu üçün deməli x-imiz 8-dir. X 8-dirsə, gətirib burada yerinə yazsaq, y çıxacaq 5. Deməli x 8 Y-də 5. Burada nə edəcəm? İndi. Y-q 5-dir. Kiçik tərəf 5. Baxın, bura 5. Kiçik tərəf 5. Böyük tərəf x. O da 8. Sonra kiçik tərəf burada 5. Kiçik tərəf 5. Burada 5. 8. Burada 8. Böyük düzbucağın sahəsindən, içərək düzbucağın sahəsini çıxsa, mənə verəcək rəngləmiş sənin sahəsi. Yəni, 34 vur 21-dən çıxmalıyam. Deməli, 18, eyni 18-dir. Uzunluğu 5, 5, 5. 15, 31. Bunu da hesablasaq, cavab çıxacaq 156. Yəni, cavab 156 olacaq. Yəni, doğru cavabımız burada 156-dır. Növbəti sualımız etimala aiddir. Və sual belədir. Deyir, iki standart zərr. Ard-arda atıldıqda birinci zərrin üst üzünə düşən ədədin ikincinə böyük olma ehtimalını tapın. İki zərr atanda 36 hal var. 36 mümkün hal var. Burada nəyə fikirmək lazımdır? 1-1 düşə bilər. Bərabər halı 2-2 düşə bilər. 3-3 4-4 5, 5, 6, 6. Bunlar bərabər hallardır. Bunlar. 36-dan da 6-nı çıxıram, olur 30. Deməli, 30 halın yarısı birinci zərdə böyük olacaq. Digər yarısı ikinci zərdə böyük olacaq. Ləbii ki, birinci hal AB-dirsə, bunun yarısında, yəni 15-ində AB-dən böyük olacaq. Digər 15-ində isə B-dan böyük olacaq. B-dan böyük. Ona görə də birinci zərrin üst
üzünə düşən ədədin ikincidən böyük olması ehtimalını soruşur. Yəni 15-i bölməliyəm 36-ya. 12 deməli 3-ə hesab edəsəm sürət 5-dir, məxrəcdə 12. Yəni 12-də 5 olacaq. 12-də 5 ehtimal. Bizə növbəti suala. 6-cı suala. 6-cı suala nə deyir? A və B müxtəlif natural ədədlərdir. Kəsrin qiyməti tam ədəd olarsa, A-nın ən böyük qiyməti neçə olar? Sürətə baxıram. A kvadrat çıx B kvadrat. Yazıram A çıx B. A plus B. Üstə gəl. 9 A plus B. Bölünsün. Məxrəc müxtəsərdir. Yazıram bir dəfə fərqi. Yəni A çıx B plus 9 yazıram. Bir yazıram A üstə gəl B çıx 9 yazıram. Bərabərdir. Sürətdə ortaq A plus B var. Çıxardan mötərizə xaricin A plus B-ni. Qalır A çıx B plus 9. Bölünsün A çıx B plus 9. A plus B çıx 9. Bunlar ixtisar gedir. Və nəticə bizdə qalır. Qalır. A plus B sürətdə qalır. A plus B. Bölünsün A plus B çıx 9. Bunu da belə yazıram. Sürəti yazıram A plus B çıx 9. Üstə gəl 18. Daha doğrusu üstə gəl 9. 18 yox, üstə gəl 9. Bölünsün A plus B çıx 9. Bu da bərabərdir. A üstə gəl B çıx 9. Bölünsün A plus B çıx 9. Üstə gəl 9 bölünsün. A üstə gəl B çıx 9. Bunlar ixtisar gələcək. Burada 1 qalır. 9 bölünsün A plus B çıx 9. İndi deyir ki, kəsrin qiyməti tamdır. A da B-dən müxtəlif natural ədədlərdir. A-nın ən böyük qiyməti. Ən böyük qiymət soruşduğu üçün burada məxrəc maksimum getməlidir. Maksimum olmalı ki, A-da maksimum alınsın. Deməli, 9-da A plus B çıx 9-a bölünməsi lazım. Deməli, A plus B çıx 9, maksimum 9 olacaq. Bunun alınır ki, A plus B 18, A-nın da maksimum qiyməti 17 olacaq. Yəni, cəm 18 isə A maksimum 17 olacaq burada. Hər ikisi naturaldır deyə. Növbəti 7-ci sual və sual belədir. N bərabərdir 2 üstü 9, 3 üstü 5, 5 üstü 6. Ədədinin natural bəyənlərindən neçəsi bir natural ədədin kvadratıdır deyir. Natural ədədin kvadratı olması üçün burada vurğuların qüvvəti, yəni cüt olması lazım. 2 üstü 9, 2 üstü 9 verilir burada. Yəni 2 üstü 8 olsa kvadrat olacaq. 2 üstü 4 olsa kvadrat olacaq. 2 üstü 2 olsa kvadrat olacaq. Yəni 2 üstü 9-dan 8 dənəsini götürsəm kvadratdır. 4 dənəsini götürsəm kvadratdır. Bu şəkildə. Və yaxud da heç birini götürsəm, heç birini yəni götürməsəm, yəni 2 üstü 0 deməkdir. Bu da kvadrat olacaq. Yəni 1 olacaq. Sonucu yenə kvadratdır. Eyni şəkildə burada 3 üstü 5, yəni 3 üstü 4 götürə bilərəm. 3-ün kvadratı 3 üstü 0. 5 üstü 6-dan götürə bilərəm 5 üstü 6-nın özü. 5 üstü 4, 5 üstü 2, eyni şəkildə 5 üstü 0 yenə. Baxıram, burada halların sayı, ümumi halların sayı buradan 4-dür. 4. Burada 3-dür. Üzr istəyirəm, burada birini unutmuşam. Burada birini unutmuşam. 2. 2 üstü 8-dən sonra 2 üstü 6, sonra 2 üstü 4 gəlir. Ona görə də burada birincidə halların sayı olacaq 5. Burada olacaq 1, 2, 3 dənə. Burada halların sayı neçədir? 4 dənə. Deməli, nə deməkdir? Yəni, burada mən birini seçsəm, ona uyğun burada 4, 3 dənə, burada 4 dənə var. Deməli, bir də buna uyğun 3 vur 4, 12 dənə olacaq. Burada 5 hal olduğu üçün 5 dəfə 12 nəticə olacaq 60. Deməli, natural bəyənlərin sayı olacaq 60. Yəni, daha doğrusu natural bəyənlərin içərisindən kvadrat olanlar 60 saydadır. Keçək növbəti suala. Növbəti sualımız deyir ki, 9-dan n natural ədədinə qədər, yəni
9 üstəgəl 10 üstəgəl nöqtə nöqtə n. Ardıcıl tam ədlərin cəmi x. 5 üstəgəl 6 üstəgəl n nə qədər? Cəm isə y-dir. Cəm isə y-ə bərabərdir. Və x-dən də y-in cəmini bizə verib 334. 334. Bizdən soruşur n nəyə bərabərdir? Bunları nə edəcəm? Mən ikincidən birincini çıxacağam. İkincidən birincini çıxsam, qalacaq sol tərəfdə 5 üstəgəl 6 üstəgəl 7 üstəgəl 8 qalacaq. Sağ tərəfdə də olacaq y-çıx x. Y-çıx x. İndi buna baxaq. 5, 6, 11, 26. y-çıx x 26-dır. Y-nə də x-in cəmi bizə verib 334. Toplasam 2y bərabərdir. 26, 334, 360. Y olur neçə? Y olur 180. Gətirib burada yerinə yazsaq. 5 üstəgəl 6 üstəgəl nöqtə nöqtə üstəgəl n. Bəbədə 180-ə. İndi bu 1-dən başlasaydı, 1-dən n-ə qədər ardıcıl ədlərin hasili, daha doğrusu cəmi n vurulsun n plus 1 böl 2-dir. Amma 1-dən başlamır. 5-dən başlayır. Deməli, 1-dən 4-ə qədər ədlərin cəmini çıxmalıyam burada. Yəni, çıx 10. 180-ə bərabər. N vurulsun n plus 1-in 2-yə nisbəti 190-ə bərabər. N vurulsun n plus 1 bərabərdir 380-ə. Deməli, buradan da görünür ki, n 19-dur. 19-u 20-yə vuranda 380. Yəni, doğru cavabımız burada 19-a bərabərdir. Növbəti sualımız. A-nı verib 5 üstü 2024. 2024. A ədədi 5 ardıcıl natural ədədin cəmidir. 5 ardıcıl natural ədədin cəmidir. Yəni, birinə n desək, növbətisi olacaq n plus 1, n plus 2, n plus 3, n plus 4. Bunların cəmididir. Bu ardıcıl ədədlərdən ən böyük ilə ən kiçiyinin hasilinin son 3 rəqəminin cəmini tapın. Deməli, bunların cəmi, bunların cəmidir 5-in, üstəgəl 10. Bərabərdir 5 üstü 2024. Hər birini 5-ə bölsəm, n üstəgəl 2, bərabərdir 5 üstü 2023. Burada n bərabərdir 5 üstü 2023, 23, çıx 2. Bu ən kiçiyidir. Bunun üzərinə 4 faiz gəlsən, böyüyünü verəcək. Yəni, böyüyü də olacaq 5 üstü 2023 plus 2. Bunların hasilinin son 3 rəqəminin cəmini soruşur. Bunların hasili olacaq 5 üstü 2023 çıx 2. 5 üstü 2023 plus 2. Bunları bir-birinə vuranda olacaq 5 üstü 4046 çıx 4. Çıx 4. Burada nəyə baxmaq lazımdır? 5-in ümumiyyətdə, məsələn, 5-in 4-cü qüvvəti 625-dir. 625. Son üç rəqəm nədir? 625. 5-in 6-cı qüvvətinin də son üç rəqəmi 625 olacaq. Yəni, bu şəkildə, yəni 5-in 8-ci qüvvəti də son üç rəqəm yenə 625 olacaq. Yəni, əgər davam eləsək, cüt qüvvətlərdə 5-in son üç rəqəmi 625 olur. 625, burada 4046 olduğu üçün qüvvət cüddür. Deməli, sonu 625 olacaq, son 3 rəqəmi. Ondan 4 çıxsam, olacaq 621. Bizdən də rəqəmləri cəmi soruşduğu üçün cavab olacaq 9. Yəni, doğru cavabımız 9-a bərabərdir. Növbəti sual, 10-cu sual və sualımız belədir. X natural ədədin rəqəmlərin cəmi y. Y ədədinin rəqəmləri cəmi isə z-dir. X plus y plus z 60 olarsa, x ədədinin ala biləcək qiymətlərin cəmi neçə olar? X-ə, təbii ki, burada x mütləq 2 rəqəmli olması lazım, çünki x rəqəm ola bilməz. Deməli, bu da nə olacaq? O-na plus b deməkdir. Y də x-in rəqəmlərin cəmidir, yəni a plus b-yə. İndi burada nəyə fikirmək lazımdır? Burada şərt var. Birinci şərt nədir? Əgər a plus b ondan kiçikdirsə, rəqəm deməkdir.
Rəqəm isə deməli Z də olacaq A plus B. İndi bunların cəminə baxaq. Ona plus B. Plus A plus B. Plus A plus B. Bərabərdir 60. Ona 12A. 12A. Üstəli 3B. Bərabərdir 60. Bunu tapdıq. İndi burada mən A-ya 3 versəm. 36. 36. 36-dırsa B mütləq 8 olmalı. 3-dən də 8-in cəmi 10-dan kiçik olmaz. Ondan böyük olacaq. Deməli, A 3 ola bilməz. A-ya 4 versəm. 4. 12 dəfə 4, 48. B də olacaq 4. A 4, B də 4. Bu ödədi. Cəmdə 10-dan kiçik. A 4, B 4. Deməli, X olacaq. X olacaq 44. Y 8. Z də 8. Bundan sonra mən A-ya 5 versəm 60 olacaq. B 0 olmalı. Elə bir şey də yoxdur. Keçən növbəti. İkincidə əgər A plus B böyük bərabər 10-dursa. A plus B böyük bərabər 10-dursa. Onda Z olacaq. A plus B çıx 9. Məsəl üçün götürürəm hər hansı bir ədəd. Mən götürürəm 29. 29. Rəqəmlərin cəmi neçədir? Rəqəmlərin cəmi. Rəqəmlərin cəmi 11-dir. Ondan böyükdür. Ona görə də rəqəmlərin cəmi 2 plus 9 çox 9 etsəm 2 olacaq. Yəni 11 rəqəmlərin cəmi yenə 2-dir. Ona görə də bu halda da gətirib yerinə yazsaq. Deməli, x-imiz 10a plus b-dir. Y-imiz a plus b-dir. Z-imiz də yenə a plus b çıx 9. Bərabərdir 60-a. Deməli, bu nə alır? 12a b, b, b. 3B bərabərdir 69-a. İndi bura baxaq. Burada nəyə baxırıq? Deməli, A görək neçə? A 3 ola bilməz. 3 olsa kifayət qədər böyük bir ədəd alınır və nəticə alınmır. A-nın yerinə məsələn 4 yazsam, A-nın yerinə 4 yazsam, 48 alınır burada. 48. Deməli, bizə neçə lazımdır? 69 olmaz üçün 21. Deməli, B 10-da olacaq. B olacaq 7. A 4, B 7, cəmdə 11 və ondan da böyükdür, şərti ödəyir. Demək, biri 47. Sonra A-nın yerinə 5 yazsam, A-nın yerinə 5 yazsam, 12 dəfə 5, 60. 60. 60. Deməli, A-nın yerinə 5 yazsaq, 60, B-də 3. B-də 3. Bu ödəmədi sanki. Yox, burada ödəmədi. Əvvəlki də birini unutmuşam. Əvvəlki də. Baxın, burada birini unutmuşam. Buna fikir verməmişəm. Burada birini unutmuşam. Yəni, A 5 olanda B-də 0. B-də 0 və bu şərti də ödəyir. Yəni, burada 50 də var. Və salam, 50 burada. Bir də orada nəyi tapmışdıq? Bir nə tapmışdıq? Bir də 44. Deməli, burada 47 tapdıq. 47, orada ikisi. 44 və 50. Bunların cəmini soruşur. Bunları toplasaq, nəticə alınmalıdır 141. Yəni, doğru cavabımız 141-dir burada. Keçək növbəti sualımıza. Növbəti sual, 11-ci sual. N natural ədəd və ABC tək natural ədədlərdir. 8-də 3, kiçikdir A-nın N-ə nisbəti, kiçikdir B-nin N-ə nisbəti, C-nin N-ə nisbəti, o da kiçikdir 2-də 1-dən. Bərabərsinin ödənməsi üçün A plus B plus C cəmi ən azı neçə olar? Burada hər birini 8 N-ə vursam, alınır 3-N, kiçikdir 8A, kiçikdir 8B, kiçikdir 8C. O da 2-dir 4N-dən. Deməli, 3N-lə 4 arasında 8-ə bölünən ardıcıl tək ədədlər mənə lazımdır. N-ə 1 versəm, alım idi təbii ki. N burada ən kiçik, N-in ən kiçik qiyməti lazımdır. N-in ən kiçik qiyməti 39 olacaq. 39 yazanda alınacaq 117, 8A, 8B, 8C,
4'ü o 90 oranında 156. Şimdi burada A 15, B 17, C de 19 olacak. C de 19. Burası 120 eliyor. 120. Burada 136 eliyor. Burada da eliyor. Demeli 152 bu şekilde. Şimdi A, B, C cəmini soruşur. 15 üstəgəl 17, üstəgəl 19. Olacaq neçə cavabımız burada? 15, 17, 51. Yəni burada cavabı 51-ə bərabərdir. Keçək növbəti suala. Üzərində 1-dən 295-ə qədər 1 və 295 daxil nömrələnmiş 295 ədəd top bir torbaya atılır. Bu toplardan ikisi təsadüfən götürülür. Götürülən ədədlərin cəmi 15-ə tam bölünərsə, bu topların ikisi də torbadan xaricə qoyulur. Əks halda yenidən torbaya atılır. Bu qayda ilə davam etməklə cəmi 15-ə tam bölünənlərin hamısı qırağa qoyulduqda torbadan neçə top qalar torbanın içərisində? Sonuncu 295-dir. Baxın, 295-lə 5-in cəmi bölünür. Mən belə götürəcəm. 300 edir. Bu ikisi artıq qırağda qalacaq. 294-lə 6. Yenə bu ikisi yenə 300 edir. Bu da qırağda qalacaq artıq. Bu şəkildə 293, 7. Bu şəkildə yenə 300. Gəlsəm 149-lə 151. Cəmi yenə 300 edir. Bunlar yenə qırada qalır. 149-151. İkisinin arasında 150 qaldı. 150 qalır qırada. Bir də mən 5-dən başlamışam. 5-dən başlamışam 151-ə kimi. Deməli, bir də qırada qalıb 1, 2, 3, 4 dənə top. Yəni, cəmi 5 top qırada qalacaq. Cəmi 5 top. Növbəti sual. 13-cü sual. Deyir ki, Hər biri özündən əvvəlkindən 40 vahid böyük olan, özündən əvvəlkindən 40 vahid böyük olan 2-dən çox natural ədədin cəmi 994-dür. Bu ədədlərin sayını tapın. Deməli, biri x-dirsə, sonrakısı x plus 40 olacaq. Bir sonraki x plus 80 bu şəkli davam edir. Ən sonuncu da olacaq x üstə gəl. N çıx 1 vur 80 deyirəm. Yəni, buradan 1-dən başlayır, N çıx 1-ə qədər. Daha doğrusu 0-dan başlayır. Burada N dənə ədəd var. Bunların cəmi deyir. Bir də bunları tərsinə mən yazsam, tərsinə. X üstə gəl, N çıx 1 vur 80 olacaq burada. 80 yazdım, 40 yazmalıydım burada. 40. Bu şəkildə yazsam tərsinə. Bundan sonra ki, bunun altında olacaq. X üstə gəl. N çıx 1 vur 40. N çıx 2 daha doğrusu vur 40. Və ən sonuncu da olacaq X. Bunları alt-alta bu şəkildə toplasam. Alınacaq necə? 2X üstə gəl. N çıx 1 vur 40. 2X çıx N çıx 1 vur 40. Hər biri buna bərabər olacaq. Hər biri buna bərabər olacaq. Hər biri. Baxın, eyni şəkildə burada alınır. Yəni, burada baxın, 1 vur 40, 2 vur 40, n çıx 1 vur 40, burada 0 vur 40. Deməli, n-də nədir? N. Və cüt-cüt topladığım üçün 2-yə bölməm lazım. Böyle 2. Yəni, bu cəmi verəcək. Bərabər 994-də. Burada mötərizənin içərisini 2-yə bölsəm, x üstə gəl, n çıx 1 vur 20, vurulsun n. Bərabər 994. İndi 2-dən çox deyir. 994. N-ə bölünməsi lazım 994. 2-dən çox dediyi üçün 3-ə yoxlasam 3-ə bölünmür. 4-ə yoxlasam bölünmür. 5-ə yoxlasam bölünmür. 6-ə bölünmür. 7-ə bölünür. Baxıram 7-ə bölünür. N-in yerinə mən 7 yazsam. 7 yazsam. 7-ə bölünəndə 142. 142, səhv edəməmsə, bəli, 142 bərabərdir. X üstə gəl, N 7-dir. Yerinə yazsaq burada, N yerinə 7 yazsaq, 120. Deməli, X 12-dir. X 12, N də 7. Doğru cavabımız 7-dir. İndi keçək 14-cü suala.
A, B, C, D, E sıfırdan böyük müxtəlif rəqəmlərdir. 7, A, B, C, D, E, F. Bərabərdir 6 vur D, E, F, A, B, C olarsa D, E, F ilə A, B, C-nin fərqini soruşur. Burada A, B, C-yə bir dənə X deyəcəm. X. D, E, F-ə də Y deyəcəm. Y. Onda olacaq 7 vurulsun. X deysəm, X vurulsun 1000. Üstəgəl Y. Bərabərdir 6 vurulsun. Y vurulsun 1000. 1000. Üstəgəl A, B, C. Üstəgəl X. Bu şəkildə. Bura nə alır? 7000. 7000 X. Üstəgəl 7 Y. Bərabərdir. 6000 Y. Üstəgəl 6 X. 7000-dən 6x, 7000x-dən 6000x, daha doğrusu 6x çıxmalıyam. Olacaq 6994x. Bu da olacaq 5993y. Burada nə alınır? X-in y-ə nisbətini tapıram. X-in y-ə nisbəti. Bərabərdir. Bərabərdir. 6000 deməli 994 burada. Çıxdı 5993. Burada indi bunu sadələşdirməm lazım. Bunu sadələşdirməm lazım. Kalkulyatorla hesablayacağım. Səhv eləmirəmsə qaralama da həllədim. 13-ə bölünürdü hər ikisi. Belə deyim. Biri X. X nə demişdim? ABC-yə. Deməli hesablayayım onu. Deməli 5993 böl 13 461. Burada 461-di. Burada da alınır da 538. Yəni bu şəkildədir. 3 rəqəmli, 3 rəqəmli. Bir x-li, bir y-li. X, y. Deməli bizdən də soruşur y çıx x. Y çıx x. 538 çıx 461. Bu da olacaq 77. Yəni doğru cavabımız burada 77-yə bərabərdir. Və nəhayət sonuncu sualımız. Sonuncu sualımız nə deyir? Deyir ki, M və N qarşılıqlı sadə ədədlərdir. M plus N cəmini soruşur. Əvvəlcə verilən kəsri mən belə yazıram. Verilən kəsri yazıram bu şəkildə. Burada hər bir kəsri üçün belə bir şey yazıram. Məxrəci yazıram M vurulsun. M plus 1, M plus 2 şəklində. Sürətdə yazıram 5-i. M plus, M plus. Deməli 2 versəm bura. M plus 3 olmalıdır. Və bunu da belə yaza bilərik. Bunu da yaza bilərik. 2-də 3 bölünsün N, M plus 1. Çıx 2-də 1, 2-də 1. M plus 1, M plus 2. Bərabərdir. Burada 2-də 1-i çıxardan mötərizə xaricinə. Olacaq 3 bölünsün n, n plus 1, çıxılsın 1 bölünsün n plus 1, n plus 2. İndi hər bir kəsrə bunu tətbiq edəcəm. 2-də 1 vurulsun. Birinci kəsr 2. N yerinə 2 yazsam olacaq 2 vur 3, üstü 3. Çıxılsın. Burada n yerinə 2 yazsaq 3 vur 4. 3 vur 4, üstü 1. Üstə gəl. N yerinə sonra 3 yazsam, 3 yazsam. 3 bölünsün, 3 vur 4. Çıxılsın, 1 bölünsün, 4 vur 5. Bu şəkildə. Sonra N yerinə 4 yazsam, 4 yazsam. 3 bölünsün, 4 vur 5. Çıxılsın, 1 bölünsün, 5 vur 6. Üstə gəl. 3 bölünsün, 5 vur 6 çıxılsın. 1 bölünsün 6 vur 7. Bu şəkildə davam eləsəm, ən sonda N yerinə mən 13 yazsam, 13. 13 yazsam, 3 bölünsün 13 vur 14 çıx. 1 bölünsün 14 vur 15. Yəni bu alınacaq. Bu da bərabərdir. 2-də 1. Burada 3-lər gələcək. 2-də 1 alınır. Bu məlum məsələ.
İşte gel. Bunların hərəsindən cüt-cüt. Baxın, 2 bölünsün, 3 vur 4 alınır. Bundan sonra yenə 2 bölünsün, 4 vur 5 alınır. Bu şəkildə davam edir. Bundan sonra məsələn yenə 2 bölünsün, 5 vur 6. Ən son alınır burada. 2 bölünsün, 13 vur 14. 13 vur 14. Çıx. 1 bölünsün, 14 vur 15. Bunu hesablasam cavab çıxır. 2-də 1 vurulsun. 2-də 1 üstə gəl. Burada 2-ni çıxardan mütərcə xaricinə. 1 bölünsün 3 vur 4. 1 bölünsün 4 vur 5. 1 bölünsün 5 vur 6. 1 bölünsün nöqtə nöqtə 1 bölünsün 13 vur 14. Çıxılsın. Bunu yazıram 1 bölünsün 210 şəklində yazdım artıq. Bərabərdir. 2-də 1, 2-də 1 vuranda 4-də 1. 4-də 1. 2-də 1, 2-də 1 vuranda 1 eləyəcək. Mütərcənin içərisi 3-də 1 çıx 4-də 1. 4-də 1 çıx 5-də 1. 5-də 1 çıx 6-da 1. Bu şəkildə 13-də 1 çıx 14-də 1. Çıx 1 böl 210. Bərabərdir. Bunlar bir-birini aparacaq. Və nəticə bizdə qalacaq. 4-də 1, 4-də 1. Üstə gəl 3-də 1, çıx 14-də 1, çıx 1 böl 210. 210. İndi bunu hesablamaq lazımdır. Sadəcə məsələ nədir? 2-də 1-i mən içəri vuranda hər birinə vurmamışam. Ona görə də burada nə edəcəm? Burada 2-də 1 yazacağım. Burada 2-də 1. Daha doğrusu elə birbaşa. Deməli 2-də 1. 2-də 1 buna vuranda. Deməli burada da 2-də 1 420 olacaq. Buna vuranda 420 olacaq. 420 olacaq. 2-də 1-i buna vurduq. 4-də 1 elədi. 2-də 1-i 2-yə vurduq. 1 elədi. Amma 2-də 1-i böl-böl 210-a vurmamışam. Bu da 1 böl 420. İndi birincinin sözü məxrəcini 105-ə vuracağım. 105 böl 420. 140-a vuracağım. 140 böl 420. Burada da nəyə vuracağım? Deməli 30-a vuracağım. 30 bölünsün 420. Çıx 1 bölünsün 420. İndi bunu hesablamaq lazımdır. İnşallah ümid edirəm hesabımda səhv eləmədim. Deməli 420 yerində qalır. 420 yerində qalır. 140, 105. 245, 275, 276 edir desən, baxaq. 105, 140, 245, 245. 245-dən 30 çıxacaq. 30. Bir də 1 çıxacaq. 214. 214. 2-yə bölsəm 107 sürətdə qalır. Məxrəcdə 210. Bunlar da qarşılıqlı sayılardır. Bunların cəmini soruşur. 210 üstə gəlir 107. Nəticə olacaq 317. Suallarımız bu qədər.